Bakıda və Abşeron yarımadasında fevralın 5-i gündüzdən 6-sı səhərə dək cənub-qərb küləyinin 15-18 metr saniyə, arabir 20-25 metr saniyə, 6-sı gündüz isə qısa müddətə şimal-qərb küləyinin 15-20 metr saniyə, arabir 23-25 metr saniyədə güclənəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, bir neçə gün davam edən mülayim hava şəraitindən sonra fevralın 6-sında şimal və qərb rayonlarından başlayaraq bəzi yerlərdə arabir yağıntılı olacağı, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə Qazax, Gəncə, Balakən, Şəki, Quba, Qusar intensivləşəcəyi ehtimalı var.